Əziz və dəyərli dostlarım, xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Bugün yaxın dostumuz Nüvər xanımın Qarabağa həsr elədiyi yurdu talan olmuş, talan xarı bizim poemasının imza gününə toplaşmışız. Bu söz ışığında hər birimizi xoş gördük. Nüvər xanım xoşbəxt şairdir. Şairin yaxşısı, pisi olmur. Bir var şair, bir də var şiir yazan. Nüvər xanım şairdir. Və Belinski'nin belə bir sözü var. Şair sözü yüksək və müqəddəs sözdür. Bu sözün əbədiliyində bir xoşbəxtlik var. Şeir yazmaq, şair olmaq hər adamın işi deyil. O Allah vergisidir. Bugün söz ışığına yığışdığımız bu balaca kitabçanın həm Azərbaycan dilində, həm də Rus dilində variantı var. Rus dili variantını böyük zəhmət bahasına gözəl Azərbaycan dilinin, Azərbaycan xalqının vurğunu olan hər birimizin tanıdığımız gibi vədim tərcümə edir. Onu alqışlayaq və mən bir tərcüməçi kimi ilk sözü Cim müəllimə vermək istəyirəm. Buyurun Cim müəllim. Müəllim mənim aklı olaraq qeyd etdi ki, söz işinə yaşamaq özə bu soruqda ən sabahlı sözləndə növvəl kimi insana darab olmaqdır. Əslində bu tərcümə deyilə dövbələ dayaq mənasında tərcümə olmaqdır. Və bir şey var ki, Qarabağ mövzusu millətin nə də tanıdığına asılı olmayaraq hər bir bizə ağırdır. Və mən bir Azərbaycanlı olaraq, Qaxlı olaraq bunu deyə bilərəm ki, Qax rayonu da öz qoşunu xeyli Qarabağ olan sevməkarı olub və qonaqlarının sayəsində Qarabağ xeyli nümayəndəsi Qaxda və təbii ki, bu amillər dəyətə ki, şeyin öz qayəsi təkan verir ki, mən onu tərcümə edeyim. Çünki, yenə deyəm ki, Qarabağ mövzusunun Qarabağ zərbini milliyyəti Azərbaycan, Azərbaycanda yaşanan bir vətəndaş Qarabağ zərbi ilə yaşamalıdır. Və kimi külüklə, kimi silahla, kimi də qələmlə Qarabağın azadlığına mən də bir bağda tərcümənlə bu sağlamaya nəsə eləmək istəyirəm. İndi ağzımda alınmadı o sənkiçilərin kimi. Amma bir şey deyə bilərəm ki, növbəz ilə qədim ənəyə uyğun olaraq, vaxtı ilə Ezrov, sonra Kırvov, hətta bilirsiniz, Ezrov'un deyilərəm söhbəti vardır. Yəni bu alegorik mənada götürür Qarabağ dərdini nəzmə çəkib və xalim bildir, xalim olmuş xalim bildir paylaşmasını ortaya qoyar. Təbii ki, Nüvər xanım bu yerdə
Qayıtlıq dəyərindən söz açmaqla deyildi. Çünki biz bilirik ki, Nüvvə xan ali təhsil almasa da onun geniş ürəyi var. Və bu, əslində bu kitab ona verilən ədəbi alansın. Mən əminəm ki, bundan sonra o daha da məsuliyyətli yanaşacaq gələn əsərlərə və biz onun növbəti işlərinə yüksədik. Və bu təbii ki, bir fayda anasına düşür. Sağ olsun ki, gəlir. Eşk olsun, böyrən olaraq. Və şükür sonunda bir çoxlar bilir, bilməyənlər üçün madəm söhbət Qarabağdan düşüb, bir Qarabağ şehrindən yekun başlayacaq. Bir Qarabağ, xalqımın qeyrət damarı, qoymayaq damara balta çalınsın, vətən oğullar, vətən qızlar imkan verməyən bir torpaq alınsın, ey gücü, sey gücü deyib atalar, birləşin, gidirlər haqq cəbhəsində, vətənin üstünə alıb qatalar qoy, yarı yox olsun birlik səsində. Mətinlik, qətiyyət, ən böyük silah, onu bəz saxlayan vermənlərdən, bizim işimizə şəhiddir Allah, Qur'an ayəsidir torpaq əzəldən. Lazımsa, mən gəlmişim qabağa, mən bir qılınç tək ola bıraxım. Hacı gidirlər düz Qarabağa, qeyrətlə qalmışlar. Bugünkü məclisimizdə şairlər, alimlər, ziyalılar, üniversitələrlər məclisidir. Bugün burada Asıf Abirçəklər və Asaqqallar iştirak edir. Təbii ki, onlara növbə ilə söz veriləcək. İndi isə Nüvvət xanımı təbrik eləmək üçün Lida xanıma söz vermək istəyirəm. Buyurun Lida xanım. Bəs sözlərinizi rəfiqənizə deyin. Bunlardan süzgəcdən keçib, zaman süzgəcindən keçib, bugün şair olanlar, kitab müəllifli olanlar çoxdur. Bugün bu məclisimizdə Respublikada tanınmış ziyalı, Xarici Dillər Universitetinin professoru, gözəl ağsaqqal, insan, dəyərli dost, Nüvvər xanımın pərəstişkarı deyək, Məhəmməd müəllimin pərəstişkarı. Məhəmməd müəllim vaxtı ilə oxuduğu universitetin qəzetinin baş redaktoru olub, şeirlər yazıb, satirik yazılar yazıb və o yazıları sonralar bu yaxınlarda, yəni keçən illərin birində almanaqda nəşr elətdirib. Çox gözəl, çox təəssüf ki, Məhəmməd müəllim bu gün şeir yazdı, amma şair qəsri insanın həmişə duyğuları, fikirləri də belə bir şeir yazdı. Məhəmməd müəllimə söz vermək istəyirəm. Xeyir duasını sevdiyi və inandığı dostuna çatdırsın. Məhəmməd müəllim, buyurun. Sözlərə görə Allah sizi qəbul etsin.
Güvər xanım, xanım. Güvər xanımın. Burada yaxşı. Nə? Anası. Anası. Güvər xanım siz də ananın yanında yazın. Burada yaxşı olar. Gəlin burada yazın. Sizin yeriniz buradadır. Əzizlərim, mən doğrusu belə qaça-qaça gəlmişəm. Mən çoxdan eşitməmişəm bu məlumatı, məni tapmayıblar. Və gəlmişəm və fikirləşdim ki, ay Allah, şimdi mən gedim, oxumamışam, əsərini oxumamışam, mən nədir? Fürsətdən istifadə edib, burada bu tərəfində çördüm, bu tərəfində çördüm və çox mənə lənət elədi, bir neçə söz demək olar. Məsələ burasındadır ki, biz öyrənmişik, müəllimik, 80 dəqiqə danışırıq. Çalışaram 40 dəqiqəyə qutaram. Gözünüz aydın olsun. Bugün vətənpərvər bir gözəl qızınızın, övladınızın başına toplaşmışıq hamımız. Qeyrətli. Dünyada iki cür bütöv götürsək, xoşbəxtlik var. Birləşdirsək hamısını. Məhəbbət və yaradıcılıq. Bunun hər ikisi Nüvər bacımın, Nüvər xanımın belə yoğrulub onunla. Onun mənəviyyatı, onun vətənpərvərliyi, onun sözdə yox. Doğrudan da səmimi qəlbdən vətənə bağlılığı bugün yox, dünən yox, keçən il yox, çoxdan bilirik, çoxdan tanıyırıq, çoxdan yoldaşlıq edirik Dünya Azərbaycanları Kongresində. Və onun həmişə çıxışı diqqət çəkir, marağa səbəb olur. Və tam onun haqqı var ki, daha geniş auditoriyada onun başına minlərlə adam toplansın. İndi şeir də var, şair də var, hələ öz yerindədir və çox adamlar şeir yaza bilir. A, biri dostuna deyib ki, ala mənim təzə kitab yazmışam, ona bir yaxşı rəy yazsın. O da götürür, yazır və sonra da gətirir dostuna, deyir, nə, deyir, valla, yaxşıdır, ancaq. Deyirəm, mən niyə belə yazmışam ki, axırı yaxşı, döyür, zəifdir, deyir, axırı belə, deyirəm, niyə elə yazmışam? Deyir, yox, get, təzədən yazdan, deyir, ə, deyirsən, kim deyə axıracaq oxuyamışsan harbiqda. Amma Nüvər xanımın kitabı nəyək axıracaq, dəfələrlə oxunan şiirdir, dəfələrlə oxunan poemadır. Poema yazırlar, nə bilim, 40 gün, 40 gecə yara oxuyub qutarasan, elə də yazanlar var. Amma doğrusların bir sözü var, kratka yazma, qısa və aydın. Və o qədər belə yaxşı sürpriz oldu ki, bu günlərimi rəy yazan da buradadır. Mənim əziz dostlarım, qardaşlarım, Məhərrəm müəllim buradadır. Dünya Azərbaycanları Kongresində yazıcı, jurnalist. Bizim çox gözəl, tanınmış böyük respublikamızın, millətimizin, xalqımızın, Türk xalqının böyük oğlu, böyük alimi Babək. Müəllimiz, siz yaxşı tanıyırsınız, yəqin ki, biz yaxşı, gözəl insanlar görürəm burada, mənim dostlarım, məni tanıyanlar, mən tanıdığım adamlar var. Hesab eləyirəm ki, bura gələn adamın hərəsi bir 50 adama dəyər. Deməli, bu böyük məclis. Hamınız xoş gəlmişsiniz, səfa gəlmişsiniz. Bu məclisin o qədər belə özünün cəhətləri var ki, fərqlənir, təsəvvür eləyir. Bugün məclisə şairin anası, şairin anası, şairin balaları, şairin nəvəsi və anasının nəticəsi. Vay, Allah sizə kötücək ismət eləsin. Gəl, alqışlayaq. Bu gün hesab edirəm ki, bizim içərimizdə dostlar sözünü deməyə də bilərdim, çünki burada mən atlardım, atlardım, düşmən görmədim. Hamı dostu burada. Dostlar, hamı istəyir eləmişsiniz, hamıza eşit olsun. Sizin başınıza toplaşan Nüvər bacı, Nüvər xanım, saxbalaca körpələrin, nəvələrimizin yanına getdi, sizin dostunuz mənim həyat yoldaşı.
inanın Allah'a, səmimi, mənə bir çox sözlər dedi. Mən onu qaça-qaça olduğuma görə çatdıra da bilmədim. Və böyük salamlar göndərib, böyük uğurlar göndərib, göz aydınlığı göndərib. Bilmirəm, biz yoldaş olmuşuq sizlə. Mən yoldaşım o kadar da sizi elə tanımırdı. Bir neçə dəfə görmüşsünüz, sizi çox sevdim. Və həmişə sevdən olasınız. Həmişə, həmişə, həmişə. Bilirsiniz, yaxşı fəlsəfə bilirsiniz ki, şeir deyil, elə mi? Amma yaxşı şeir fəlsəfədir. Hesab eləyirəm ki, fəlsəfi nəticələrdir burada. Bilirsiniz, elə belə deyir, adamın ürəyi də ağrılmasın, neyləsin? Vətənpərvər xanımdır, adam var ki, vətənpərvər sözünü bütövlükdə deyə bilmir. Bu xanım həqiqətən doğulduğu, böyüdüyü, torpağı, türkçülüyü o qədər belə bağlıdır o anlayışlara, nə bilim, normadan da bəlkə artıqdır. Portalı, vətəni, xalqı çox sevən insandır. Allah ona can sağlığı versin, 100 yaşasın. Və mən onu da demək istəyirəm ki, Qarabağ məsələsi elə belə hamı yaza bilər Qarabağdan. Amma mən onu tanıdığımdan bəri o bu torpağa bağlı bu cür adamlarımız çox olsaydı sayı həddindən artıq bizim Qarabağımız indi düşmən taxtaq altında olmazdı. Düşmən məkirlidir. Düşmən namussuzdur, düşmən vicdansızdır, düşmənin gözü olub həmişə bu torpaqda bu gündə var. Amma bir şey deyim, özümüzə tənbih kimi mən istəyərdim deyəm ki, ermənilərdə olan birlik, məqsəd, birlik deyərdə birlik bizdə də var. Bu məqsəd yönlü birlik, məqsəd yönlü. Çünki bizdə olsaydı, çox şeylər çoxdandan həll olunmuşdur. Çox təəssüf ki, bəzən içimizdə də ləyaqətsiz insanlar var. Öz-görəyimizi bunu haram edirik biz. Ancaq elə deyək ki, biz elə qalsın, Qarabağ belə qalın. Bu saatlarımı hörmətli möhtərəm prezidentimizin sərəncam versə, günü sabah Qarabağ azad edə bilərik. Ancaq dünya qınağından çəkinirik. İnşallah tezliklə, bu sözü deyirlər, xoşuma gəlmir. Ancaq məndə bir nəsə inan da var ki, və tezliklə inşallah Qarabağ torpağında yenə də o 3-4 gün bundan qabaq bayrağa aid bir iş apardı, sonra başqa bir... Yəni ki, bizim bayrağımız tezliklə Allah qoysa, Qarabağın o işgal olunmuş şəhərlərin zirvələrində uzanacaq. İnşallah, inşallah. Bak gördünüz mən dedim amma az danışdım ki yani Mehmet Bey çok sağ olun, teşekkür ederim. Siz 40 dakika dedin, 80 dakika da danışsanız her bir kez kulağa sacayım. Şimdi de ben istedim sözü değerli hanım Qarabağ döyüşlerinin önündə gedən, bu gün əsasimizin keşiyində dayanan şair, polis, yox, üzr istəyirəm, polis, yox, polis olmalıqdan qalaq şair, döyükçü, döyükçü, polis, şair. Gələşən generalı, mayordur rütbəli, Ayda xanıma söz vermək istəyirəm. Qarabağdan söz deyirsə, o Qarabağ uğrunda döyüşən, insanlar olaraq mən deyərdim ki, bəlkə bir beş qatı
xanım haqqında hər öz fikrini dedik təbii ki, amma mən bir şey deyim. Alimimiz dedi ki, Müqəl vətən sevər adamdır. Torpaq sevər adamdır. Əslində, Müqəl iki qat vətən sevənləri sevən adamdır. Mən onu deyim. Bizim kimi insanlar çox bir dəvət edirlər, gelirik. Amma söhbət ondan getdik ki, orada hamı biz elə Müqəl buyduğu dönəm. Mən deyim sizə, o xanım məni ilk dəfə görən günlər, ola bilir biz ilk dəfə görüşmürük. Amma mən onun hörmətinə, mən onun sevgisinə belə doğrudan pərəstiş edən adamım. Çünki o sevgidə heç bir təmənna yoxdur. O adam sözün əsl mənasında axşam idisə biləmirəmsə telefonda danışırdı, mən ona dedim. Deyir, mən namərd olmadım. Bilənlər bilir. Şəhid həsrətləri qəlbimi didir. Çoxları üzümə yalandan gülür. Yalanlar doğrudan olur çox var. Saxta sevgilərdən bezmişəm daha. Doğrunu əkirəm, yalanlar bitir. Yaxşılar yamanın içində itir. Oğru ol, əyri ol, təkifun gətir. Satılıq ruhumuz sanki tamaha. Saxta sevgilərdən bezmişəm daha. Şeytanın feilinə uyub gedirik. Çoxumuz çox şeyi duyub gedirik, yalancı məhəbbət qoyub gedirik. Batırıq bilmədən yaman günaha, saxta sevgilərdən bezmişəm daha. Qardaş öz qardaşını sevmir, nədəndir? Mat qalıb qocalar, quru bədəndir. Keçib boğazlara zaman kəməndi, əlac təkcə qalıb o bir Allaha, saxta sevgilərdən bezmişəm daha. İnsanların sevgisini, məhəbbətini, insanlara, vətənpərvər insanlara, vətənə olan sevgisini doğrudan doğruya qiymətləndirmək lazımdır. Doğrudan tam gedib görüşə bilməz, tam əlmə silah alıb gedib vuruşa bilməz. Amma o görüşən insanlara, o vuruşan insanlara bu cür saxta olmayan, təmənnası olmayan məhəbbət göstərməyin özü ilə bir vətənpərvərlikdir və bir qəhrəmanlıqdır. Əlinə qələm alıb yaza bilən qoy yazsın. Amma hər kəsən öz postunda vətənpərvər kimi dayansa, heç bir əlini, heç bir şəhid ailəsini qapısından uzaqlaşdıran insanlara vətənpərvər demək olar mı? Əgər o insanlara hörmət qoyulsa hər bir idarədə, hər bir müəssisədə, hər bir insan tərəfindən gənclər baxıb fikirləşər ki, döyüşən insanların qiyməti budur. Ona görə də mən Zübar xanımı təbrik edirəm. Sizin hamınıza təşəkkür edirəm bura gəlmişsiniz. Mən sadə çox dəqiq qalmışdım, bir dəfə zəng vurdum ki, məni yarı yoldan işə qaytardılar. Bəlkə mən biraz gecikdim. Zübar xanım cavab vermədi, dedim ki, qonaqları var, başı qarışırdı. Amma bura gəlməmək, Ona görə də biz ortan əsr belə deyirdə, ortan əsr ağsaqqallar, biz şəhidlərimizi ansaq, əlilərimizi ansaq, biz müharibəmizi heç bir zaman hər dəqiqə anıb yadımıza salsaq, inanırım ki, bizim gənclərimiz bizdən çox güclü tərbiyə ala bilər. Şəhid qardaş, dur məzardan bax mənə. İçindəki arzuları, istəkləri şimşək elə çax mənə. Şəhid qardaş, sən mayaqsan. Ömrü boyu bu millətin başı üstə yanacaqsan. Harada qaldı qəhrəmanlıq? Harada qaldı mərdliyimiz? Bilirəm ki, sən də məndən bunu sormaq istəyirsən. Qalxıb hər an sağ insan tək düşmələrin qan bağrını yenə yarmaq istəyirsən. Tapanmıram səndən özgə, dərdləşməyə bircə kimsə istəmirəm. Daş məzarım, tənha qala məndən yüksək. Gəlin, onların məzarını tənha qoyun. Bir başını uca tut sən, Qafqazda dağlar kimi. Düşmən səni görməsin, görməsin ağlar kimi. Əzbəzullah.
Ayda xanım, çox sağ olun, çox səmimi sözünüzü ifadə elədiniz, gözəl şeirlər oxudunuz, buna görə var olun. Mən çox təəssüfləndirəm ki, şeir əzbərləmə qabiliyyəti yoxdur. Əgər şeir əzbərləyə bilsəydim, söz verdiyim hər bir şairdən bir misrə deyərdim. Çox təəssüf. Bu gün məclisimizdə alim və şair, beyin fiziologiyasından məşğul olan ölkədə yeganə bu sahənin mütəxəssisi olan Babək Abışova və Babək Xalis Türkə. Çünki Babək müəllim həmizə söz adamı, söz verir. Həmizə xoş gördük. Nüvvət xanımın poeziyası olduqca səmimi, olduqca rəngarəng bir poeziyası. Bu poeziyanın rəngarəngliyi müəllifin vətənə, xalına, elinə, obasına vurğunluğu ilə bunları dərin sevgi ilə sevməsindən irəli gəlir. Nüvvət xanımın mən inanmıram ki, cavabda mövzu axtarmağa ehtiyacı olmuşdur. Əksinə düşünürəm ki, həmişə mövzu onu axtarır. Bu gün də mən fikirləşirəm ki, onun beynində bir neçə mövzu dolanır və yaxın gələcəkdə inşallah onlar da şeirə çevriləcək. Əsas məqsədimiz bu günlərim yurdu talan qarı bülbül poemasının təhlilinə, müzakirəsinə yığılmışıq. Poema, mən poema haqqında çox söz deyə bilməyəcəm, çünki oxumamışam hələ. Ancaq deyilənlərdən ona başa düşdüm ki, bu olduqca bir dəyərli əsərdir və bu dəyərli əsər olmaq etibarilə o, başqa bir millətin nümayəndəsinin də diqqətini cəlb etmiş və onu əcnəbi dilə çevirmişdir. Mən Nüvvət xanıma yalnız uğurlar diləyirəm. İcazənizlə söhbəti uzatmadan Nüvvət xanıma həsr elədiyim bir balaca yazını qəlbinizə satdım. Uğur olsun Nüvvət Şərif. Uğur olsun Nüvvət Şərif. Sevinç dərdim xoş illərdən, fərəh dolu fəsillərdən, dəstə tutub hər günlərdən, məclisinə etdim təşrif, uğur olsun Nüvvət Şərif. Şeirlərin qatar-qatar, hər misramda bir hikmət var. Xəstə könül şəfa tapar, qoyma kimsə etsin təhrif, uğur olsun Nüvvət Şərif. Xəyalların şəhər atlı, ilham ərin quş qanadlı, sənət dünyan bağ bağlı, qəlbin gül təşkincə zərif, uğur olsun Nüvvət Şərif. Sözlərində həqiqət var, səmimiyyət, məhəbbət var, mərdlik, qeyrət, cəsarət var. Bu şeirim deyil tərif, uğur olsun Nüvvət Şərif. Xalis Türkəm, dost canlıyam, Azərbaycan ünvanlıyam, laf dəqiqi, Quranlıyam, şeir söylə, xəfif xəfif, uğur olsun Nüvvət Şərif. Yenə təbrik edirəm. Sağ olun, Babəsiniz. Uğur olsun, Nüvvət xanım. İndi də mən sözü Nüvvət xanımın yaxın rəfiqəsi, həm yerlisi, yazıcı Səriyə xanıma vermək istəyirəm. Səriyə xanım, buyurun. Hörmətli dostlar, hörmətli hər birinizi salamlayıram və hər birinizin işində bundan alacağım. Təbii ki, hər birimizə çox gözəl bir gün. Nüvvət xanımın Qarı Bülbüllər poemasının tərtibatıdır. Mən 4 aydır mənim üzrə hesab edim. 4 aydır qapıdan çıxa bilmirəm. Gün ancaq tələsə-tələsə çünki yaxınım, rəfiqəm, yerim, gözəl bir insanın tərtibatında işləyirəm.
Mübər xanım haqqında dostlarım hər biri xoş sözlər söylədi. Amma yaxını kimi Mübər xanım haqqında nə qədər danışsam uzun uzadı çəkər. Çünki yaxşı insanların sözü uzanır. Mübər xanıma can sağlığı arz edirəm. O, həqiqətən də gözəl şairədir. Gözəl dostdur, vətən üçün, el üçün, ailə üçün. Şərt yazmaq deyil. Gərək xanımlar xanım olsun. Həm ailənin qədri bilsin, həm ailəni yükləcəksin, həm də işində özünü göstərsin. Həqiqətən Mübər xanım belə xanımlardandır. Belə xanımlara eşq olsun. Mən bir dost kimi, düzdür, biz çox yaxınıq. Mən ondan incilən yerlərimdə olur hərdən, ancaq küsmürəm. Ona görə ki, o qədər gözəl təmiz qəlbli insandır, ona küsməyinə dəyməz. Əgər Mübər xanımın imkanı olsa, o çox enişli və xoşlu həyat ömür keçirirdir. Onun imkanı olsa, inanın ki, kim yıxılıbsa onu ayağa qaldırır. Bu elə bir xanımdır ki, onu deməklə izah etmək mümkün deyil. Belə xanımlarımız var olsun, yenə təkrar edirəm. Mən Mübər xanım, Allah can sağlığı versin. Nəvələrin də pulunu görəsən. Yarı həyatın keçib, indən sonraki həyatını sağlam ömür, xoşbaq həyat sürəsən. Və arzum çoxdur sənin üçün. Ürəyində nə arzuların varsa, Allah arzularına çatırsın. Sağ ol. Əlavə eləmək istəyirəm ki, Səriyyə xanım, hamınıza təşəkkür edirəm, əvvəldə salamlayıram. Səriyyə xanım bu yaxınlarda 43 kəhdəsi olan nəvəsi, 21 yaşında nəvəsi rəhmətə gələyəm. Doğrudan da mən əvvəldə olduğum, o cürlə vəziyyətdən durduğa gəlib. Doğrudan da o, mən dost yox, ona dost, həqiqi dost demək olar ki, bilməli. Qarabağ döyüşlərinin iştirakçısı, Qarabağ qazisi Mütvar Məmmədlə söz vermək istəyir. O hadisələri bizdən daha yaxşı bilir, daha yaxşı bilir. O hadisələrin içərisində yaşayır. Böyle unut verməyir. Hamınızı salamlayıram. Şuanı kimi minnətdarım bildirəm. Bizdə Qarabağın ələri nubar. İç meyvələrin nubarın alında ona nubar deyilər, siz nubar deyilər. Borçalı da dedik, var və qaf. Ümumiyyətcə, o Mübər xanım elə bir yerdə yetişir ki, müqəddəs bir yerdə yetişir. Şuşa Dünya Azərbaycanların müqəddəs. Şuşa Dünya Azərbaycanların müqəddəs şəhəri. Çünki Şuşada, nəhsəl o Şuşada, həzimcə böyük, əhalicə balaca Şuşada, 500-dən artıq elmələr də Şuşada. Şehir məhkimi dahilərin müqəddəs. Əhməd Avalı kimi böyük şəxs. Eləcə də qalq, qıdırmadan bir neçə yer var, o da qalqdır və qalqın ilusu gəlir. Bizim fəxr edilmiş Şeyh Şamilin vətənidir və təhsil ilusudan elə 200-dən artıq elmlər doktorun profesor yetişib və s. bunu biz bilirik. Azərbaycan tarixində mühür olur. Şürlər olsun ki, sən doktorun, siz daha doğrusu, o torpağın qızısı, qəhrəman qızısı Şeyh Şamilin nəslindən belə Qarabağ tərənnüm eləmək hər adamın siyasi gərək yaşayasa ki, qarab öbür məsələsi çox ciddi məsələ. Daha çox əmbərlərlə xalq cıdır qarşıdır. Onu həsr eləmiş qoymaq yüksək qiymət alır. Və böyük bəlkə də bu bədbəxtçilikdir. Üzərdə sevindirir. Bu xarabı heç anda bitməyib, amma bu günləri xarabı düşmən tapdara olduğundan inandırıram sizi, xarabı bir köçür, İsmaili qalxır. Mən meşədə rast gəldim və təəccübləndim ki, ilahi necə olar, indiyənə qədər 100 illər boyu bu xarabı elə mükürdü ki, yalnız vətəni susadı, başqa yer qoldu. Son 20 ildə köşkü gəldi, bu vəyəti gəlir. Harib öbür həqiqətən də bizdə festivallar gedir. Məyyən şeylər, amma sizin bu şeyiniz indiki halda çox qiymətlidir. Mən onu okudum. Və o harib öbür bir daha. Əslində, harib öbür adı altında Qarabağ tərənnüm eləmək. O vətənpərvərliyi oyatmaqdır. Ona görə mən sizə minnətdaram. Çünki bu kimi şehirlər mütləq vacib lazımdır. Eləcə də mətbuatdan yerinə getməlidir. Siz
Şeyh Şamil'in vətənini, mən Şeyh Şamil'i həməşə hörmətim olub. 30 il kişi 100 milyonluq bir Rusiya meydan okudu və Azərbaycan gündücü və Qafqasovları yirdi başına və döyüş meydanında. Hətta ona böyük hörmət oradan ki, axırda çar onu göndərib, desin ki, öyrədim gedir onun qəddəs Kərbəlayda. O gedir axırıncı, inanma ki, əşrat yaşında ki, bu boyda Rusiyana dik. Həmin Rusiyadakı ermənilər, ermənilərə köməyə yəni, mən bu şehirdə həqiqətən mənim özümün daxili aləmində bir təzədən bir oyanış yaradı. Çünki əlimizə silah alıb, baxmayaraq böyüşmüşəm, adam da bəzən xanı döyüşmüşəm deyə. Çünki bizə qalibiyyət olmayan da məğlub olan adamlar öyünə bilməz. Biz qalib gəlməliyik, yoxsa çünki kimindirsə, lənətə gəlmiş bu olsun ki, deyirdi, o var kompetensiyadır. Deyirdi, Şuşa kimindirsə, Qarabağ onun üçündür. Mütləq Şuşaya biz getməliyik ki, o Qarabağın sahib olsun. Mən sizə minnətdaram, çünki o qax kimi gözəl bir Gürşədən doğulmuş, çıxmış bir şairəsiz və xarır bilə həsirdir. Hər bir vətəndaş, hər bir köyfə, hətta onu oxumalıdır ki, o xarır bilmə nə olar ki? O xarır bilmənin özü elə birbaşa Şuşaya getmək deməkdir. Qarabağ onun gözünün qabağına gəlir. Mən bir dəfə xarır bilmənin baş mühəndis işləyirdim bir zavodda, radio zavodda. Bizim Yahudi baş mühasibimiz vardı, Yahudlar əhmət eləsin. O tez-tez Moskvaya gəlir. Bir dəfə məni çox xarır bilmədən gətirir, mən onu gördüm. Baxım ona və görürüm, nə olacaq? Möcüzəli bir gün. Mən ona bir dəstə gətirdim, bütün o. Demək, radio zavodda 500-dən artıq nəsə iqtisadçı var və mühasibə işləyir. Yıldamısın başına bir listə, nə başa çıxır. Diqqətlə baxanda görürüm, buyur. Və xar, sözü xar sözü biraz fars sözündən də arı deməkdir, bildiyiniz kimi. O, demək, gül çək, güldən bal çəkmək istəyir, bildiyiniz ki, onun əfsanəsi də var. Və bülbülün nə çox sevdiyi bu gül. Və o görür ki, arı onunla bal çəkmək istəyir. O gedir sinəsini verir o gülün qabağına, onu xilas edir və o qarşıdır gül gülə çəkir. Və hətta xan qızını İran şahını ələ verəndə, orada deyir ki, gül görür. Deyim, nə istəyir, deyim, xarım üzrə gətirəm. İçərsən, mən onda buna razılaşam. Gəlim, əhsanası var, bilirsiniz. Xarım üzrə İranda, İran şahın həyətində bir deyir, mənim bu baxımdan, xarım, mən sizə minnətdaram, bütün şüallar adından, milləti bölmək olmaz olar, şahat yuvarısı deyil. Amma bir qaxlı kimi də, əslində bu qaxlı, mən bir şey də deyim, sizin timsanınızda mən bir şey də deyib deməliyəm, qeyd edəm. Ciyya Paşqataşvili burada iştirak edir. Ciyya bəy. O Ciyya bəy haqqında əvvəldə deyəcəkdim, çünki çox soğusu onu tərcümə edir, ona toxunmaqla. Əgər 19-cu əsrin axırı, 20-ci əsrin əvvəlində İlya Çaxçavadze, Azərbaycan xalqının dostuysa, iki qat dostudur bilirsin, mən çox məlumatını var yəni. Və bugünkü bu əsrdə də 21-ci əsrin Azərbaycan xalqının dostuysa Ciyya. Ciyya bəy kimi kişilərə Azərbaycan xalqı qiymət verməlidir. Çünki o istənilən yazıları tərcümə edir, gürcü dilinə, rus dilinə gözəldir. Və inanın, Qarabağ haqqında onun şeirləri oxuyanda da dəhşətə gəlir. Və yaxud birini oxudu. Yəni, Şah, onun hələ 2000-ci ildə Şuşa Nəğmələ kitabında onun kimi hələ qardaş. Və mütləq kimi göstərir. O, Azərbaycan xalqının doğrudan da oğuldur. Və inandıram sən 21-ci əsrdə elə ilə çap-çapaz deyəni sanki əvəzin sən göstərirsən və çox sonra bu xidmətlərə görə. Mən inanıram sənin xidmətlərini dövlət tutmayacaq. Sənə müəyyən o xidmətlərə görə mənə elə gəlir ki, xalq şəraiti verir. Mən bunu deyərim. Best olsun, giyirəyək olsun. Və bir şey deyim ki, xanım, sizə biz öz minnətlərimizi bilmirik. Son vaxtlar nə televiziyada, nə mətbuatda, Qarabağla, Şuşa ilə bağlı. Mən bu Şuşalı kimi acıyıram, ona görə. Mən yerlifərəs adam görəm, millətfərəsdir. Amma Şuşa bizim ağırlı yerimizdir. O Şuşa alınmalıdır ki, Azərbaycan xalqı müəyyən xəstəlikdən alır. Xalqın həşət var, xəstədir. Qarabağ dərdi, Qarabağ şəkədir 70 var. Hamısın Qarabağ beləsində götürəndə millətin daxilində şahı qardaşımız onu dərk eləyər. O Qarabağ yarası sağalarsa, bu millətin yarası sağalacaq. İndi bir çək öyrət hərə bir yerdə tapmıyor. Ona görə millət bir olarsa, biz Qarabağ almalıyıq. Və yaxud dedim, o lənətə gəlmiş olsun ki, deyəcək, Qarabağ kimindirsə, Şuşa kimindirsə, Qarabağ onun üçüdür. İnanın, bazen özüm çıxdırma qulaqlarım. Özüm şəxsən onunla təmaslarım çox olub. Və mən dəhşətə gəldim. Əslində, o mesajdır Azərbaycan xalqına. Mənim bir daha vurğulamaq istəyirəm.
O dedi ki, yəni Qarabağ verməyik. Bax, verək ki, məni Moskvada göndəriblər. Qarabağ buradan ilhaq edəyək. Çünki orada sənayi müəssisələri, digər məhz, hamısı birbaşa gələn kimi tabi elətdilər Rus. Bir hissəsini Ermənistan. Bunu biləsik onlar bilmək. Və inandıram, ona bu mesajı verdi ki, ya, ki Qarabağ sənə saxlasanı, bu Qarabağ Azərbaycan olur. Və ona görə də təəssüflər olsun ki, bu hafta danışmasından bilə dövlət səviyyəsində uşaq olunmuyor. Uşaqda yüzlərlə şəhid edildi. Bu günləri 55 rayonda məskunlaşmış. O qarı bülbülün iyimiz alması, o torpaq, torpağın iyin alması, çünki çıxır yəni kimi böyük bir Azərbaycan xadrı mifolojiyada yer almış bir cürdür. O da uşaqa bitirdi. Mən hamıza minnətdaram, xanım. Çox sağ olun ki, belə paymaları yazmışsınız. Və şairlər var burada. Bu paymalardan məktəblərdə oxunmalıdır, yazılmalıdır bunlar hamısı. Dərsliklərdə salınmalıdır ki, bu vətənpərvərlik ruhu insanlarda güclənsin. Mən sizin hamınızı Dünya Azərbaycanlıları müqəddəs şahlar Şuşada görmək istəyirəm. Bu kimi təqdimatların hamısı gözün üzündə Şuşada keçirməlidir. İnşallah Allah ömür versin, sizə dəvət edək, orada Qarı Bülbül festivalında iştirak edəsiniz. Bu şeyləri heç qorxunmaq. Şuşada görüşmək mümkün. Sağ olun. Sağ olun, inşallah. Böyük Zeyir Bəyərin Çoroğlu Vertoriyasından və cəngi sədaları ilə Şuşanı da alacaq, Qarabağ sirlən torpaqlarımızı. Mən istəyirəm indi də sözü alim şair, İnşaat Üniversitetinin dosenti Bir Fatma xanıma verir. Bir Fatma xanım, buyurun. Biz də özür istəyirəm, biraz sakitliyi rəayət edək. Hanım da sakit danışır. Bir də tədbirimizin elə yaxşı vaxtı gəlib. Darıqma, hər şey yaxşı qurtaracaq. Yorulmağımıza fikir verməyin. Xahiş edirəm, danışanlar da çox danışmasınlar. Çünki danışanlarımız da çoxdur. Təbii ki, sizə deyil. Sizə deyil. Buyurun. Yon dəqiqə, yon dəqiqə. Reqlam. Reqlam. Mərhəm, mənim düz deyil. Yəni, belə deyək də, əgər Məhəmməd müəllim dedi ki, 85 dəqiqə, 80 dəqiqə, 90 dəqiqə biz yəni auditoriyada danışırıq. Amma mən bugün çox qısa və konkret danışacağım. Yəni, belə deyək də, auditoriyadan biraz kənaram ona görə. Bu auditoriya başqa auditoriyadır. Bu auditoriya dinləmək daha xoşdur, nəinki danışmaq. Ona görə də mən az danışacağım. Halal olsun bu anaya ki, belə bir gözəl evlad gətirib dünyaya Allahın izni ilə. Halal olsun belə bir xanıma ki, belə bir gözəl payıma gətirib ərsiyə. O gözəl ana ən əsas gündə məsələ. O gözəl vətəndaş, o gözəl xanım, o gözəl nənə. Bundan artıq nə deyim sizə? Bundan artıq bir şey varmı? Və gözəl Gözəl şairə. Vəssalam. Nə deyim? Təbrik edirəm. Bir də təbrik edirəm. Və biz Azərbaycan xalqına. Bundan gözəl nə ola bilər? Sağ olun. Hamınız yaxşı olun. Qulluqlar sizin olsun. Birinci də bizim bacımızın olsun. Və mənim bacımdır. Sağ olun. Esasma xanım, çox sağ olun. Uzun müddət Nivər xanımla dostluq edən söz adamı, həkim şair Zakir adamıya söz vermək istəyirəm. Onun da deyəcəkləri çox sözləri var. Zakir mənim, buyurun. Söz verdiyinizə görə təşəkkür edirəm. İfrəz yapın. Təqalan, bura yığışan üniversitələrdən hamısını salamlayıram. Başda Nüvər xanımın anası, anam Zorba Şəhbiyyəm. Sizə xoş gəldin deyirəm. Nüvər xanıma isə uzun ömür can sağlığı arzulayıram. Arzu edirəm ki, bu üçüncü kitabı 30-cu kitaba sizə qalsın.
yeni uğurlar arzuluyorum ona işində. Nüvər xanım haqqında iki kəlmə demək istəyirəm ki, Nüvər xanım Azərbaycanın çox dəyərli bir ziyalısıdır, çox qiymətli bir vətəndaşıdır, yurdunu, vətənini, torpağını sevən çox vətənpərvər, duyğulu bir şairədir. Ona görə eşq olsun Nüvər xanıma demək istəyirəm. Və bu məhvarı Muzor müəllim bir danışdı. Həmin o xatirəni mən də biraz genişləndirmək istəyirəm. Bilirsiniz ki, İbrahim Xəlil xanın, Qarabağ xanı İbrahim Xəlil xanın qızı Arabəyim ağanı 1797-97 ildə Ağa Məhəmməd Şah Qacarın qan bahası kimi İran şahı Fətəli xana göndərdilər. Öz oğlu ilə bir yerdə. Və o ağrına, onun ağrına, şairəliyinə, vətənpərvərliyinə və gözəlliyinə demək, aşıq olduğuna görə Fətəli xan onu özünün baş bağlısı təyin elədi. Və onun eşqinə orada Vətən bağı adlı böyük bir bağ saldırdı. Və o bağın bütün gül çiçəyini, ağaçlarını hamısı Qarabağdan, Azərbaycanın da baxdıdır. Orada bütün gül çiçəyini hamısı bitti. Təkcə xara bir bölüm orada bitmədi. Ona görə o şairə qəlbi ilə yanmış ki, yanmışmış ki, Əzliyəm Qarabağ, Şəki Şirvan Qarabağ, Tehran cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Bir də deyir ki, var, hər gül var, yox Çində xarı bir gül. Həm də o şehirdə onunkidir. Və Fətəli xan onu yada çağırtırır ki, bəs mən sənə belə bir bağ saldırmışam, vətən bağı. Ta bundan sonra sən mənə belə deyirsən ki, Tehran cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Deyir, mən elə deməmişəm. Demişəm ki, Əzliyəm Qarabağ, Şəki Şirvan Qarabağ, Tehran cənnətə döndü, yaddan çıxdı Qarabağ. Amma əslində onu xanəndələrimiz, müəllimlərimiz oxuduğu kimi o birinci variantı gəlir. Əvvəla demək istəyirəm ki, o xarı bülbül Azərbaycanın bir çox yerlərində, o cümlədən dünyanın bir çox yerində deyirlər ki, amma Şuşa xarı bülbülü üstündə qızıl balaca qızıl ləçəkləri olmaqla fəxrlənən bir xarı bülbül olub və Qarabağın, Şuşanın rəmzi kimi hesab olunur. Ona görə Şuşa ilə əlaqədar iki bənd şiir deməklə sizi bir daha salamlamaq istəyirəm. Altı üstü qızılınmış, zərinmiş, necə dözür bu dəftərə, nərinmiş. Ağdan Şuşa cilvələnmiş, hərinmiş. Yaman düşdün, yaman kökə. Vətənim, başqa birində demişəm ki, Ali başkomandan deyib nə qədər gərək danışqılar getməsiz. Ordumuz güclüdür. Bəlim, ordumuz güclüdür. Düşməni didər. Qələbə marşına hazır ol əsgər. Sizin hər biri gizər. Qələbə sevinci, qələbə marşı arzuluyla. O günü görməyə arzuluyla. Çox sağ olun Zakir Məzum təşəkkür edirəm. Məclisə baxıram. Məclisdə əhalinin sayından çox qatılı var, maşallah. Bu gün burada Gözəl xanım, elmikçi, təhsil problemləri institutunun aparıcı elmikçisi İlhamə xanım da buradadır. İlhamə xanıma söz verək və əmin olaraq ki, İlhamə xanım ki, təhsil problemləri institutunda işləyir, bundan sonra təhsilimizdə problem olmaz. Buyurun. Bugün bizim üçün xüsusi çoxdan gözlədiyimiz bir kitabın təqdimatıdır. Bu haqda mənim məlumatım var, oxumuşdum və Nüvət xanımın dediyim olan parçalar düşünmüşdüm. Və bugün o mənim poema haqqında olan əfsanə əsasında yaranmış poema haqqında artıq danışıldı burada. Mən nə demək istəyirəm? Bir kitabda mən xarici bülbülü necə gördüm? Mən onda Şəkidə orta məktəblərin birində məlumiş deyirdim. Mən orada qaçqın dillərdən məcburi köçkünlərin uşaqları mənim səhvimdə var idi. O uşaqlardan biri mənə bir dəstə gətirmişdi. İlk dəfə onda gördüm mən bunu. Kitab
kitaplarda zaten böyle görmüştüm ama canlı olarak görmemiştim. Ve uşak getirdi, bana gülü verdi. Baktım böyle, soruştum bu çiçeğin adını bilirsen mi? Dedi, ha bu bizde biten kahve gülüydü ama sizin bağlarda da var. Ve bu mermer otlarına getirdim ve ahırda çok tahlil edildi ki bu nece olabilir, bu bize nece geldi. Belki de o köşkünlük karıdır bizde öz yurdundan, başından birer üç yedeğinden geçti. Ve kişi mermerler hemen bağa gitti bu uşaklarla. Oradan köklü bir şekilde getirdi. Ben burada neyi, burada danışan yoldaşlar danıştılar, neyi hatırladım ki, bu hansı ki kanım bağımda bitmedi o kül. Ben de onu öz bağımda ekmeye çalıştım, yetirmeye ektim. Yetirmeye, yetiştirmeye çalıştım ama bende de alınmadı. Yani ben böyle başa düştüm, yine de bana aydınladı ki, bu kara bülbülde bizim Nüvet Hanım için azadlık sevdi. Onu neyse haradasa yaşamaya mecbur etmek çetindi. Bizim karımızın hususiyeti var o karı bulduğunda ki o azadlık sevir, o müstakillik sevir ve aynı zamanda vatanının da azad olmasını ister. Ben çok güzel anamıza öz teşekkürümü bildirmek istiyorum ki böyle evlat büyüdü ve onun bugün hoşbaht, en hoşbaht günlerinden biridir ki böyle özel takdimatının iştirakçısıdır. Tebrik ediyorum sizi hanım, ürekten tebrik ediyorum. Nebel Hanım'ı ürekten tebrik ediyorum. Ve arzuluyorum ki bu son olmasın bize. Ve tercümeniz de son olmasın. Ümit edirəm ki bizim tercümetçimiz, çok hürmetli tercümetçimiz, Nüvah Hanım'ın bundan sonraki eserlerine de bir yana kalmayacak. Çok sağ olun. Teşekkürler. Şimdi de sözü diplomatik tercümesi Ceyhun Bey'e söz vermek istiyorum. Ceyhun Bey, buyurun. Teşekkür ederim. Şimdi de Firuze Hanım'a söz vermek isterim. Onun da diyeceği sözler var. Buyurun Firuze Hanım. Birinci növbədə hamınızı salamlayıram. Mən Firuze Əsədullayeva, jurnalistlər ekstremal şəraitdə ictimai birliyinin sədriyəm. Yazıcı jurnalistlərin özümün də aldığı kitabım var. Kitablarımın üçü şəhidlər haqqındadır. Eyni zamanda Qarabağın bütün bölgələrini müharibə vaxtı hərbi müftü kimi dolanmışam, gəzmişəm. Hamısını görmüşəm, hərbi qostalarda olmuşam. Demək olar ki, bütün müharibənin gedişi gözümün qabağındadır. Canlı şəhidəm. Şəhidlərin canlı şahidiyəm. Onu demək istəyirdim. Nüvət hanım isə mən demək olar ki, 10-cu gündür tanıyıram. Və Nüvət hanım məni şəxsən dəvət eləyəndə, mən demək ki, mən mütləq gedəcəyəm onun kitabının təqdimatına. Birinci növbədə, ana, sizi təbrik edirəm, belə bir qız böyütmüsünüz. İkinci növbədə, mən hələ kitabı indi bu dəqiqə almışam. Şeirdən xəbərim yoxdur. Özümdə də bir uşaq şeir və tapmacalar kitabım var, çapdan çıxıb. O da mənim xarı bir qıladır kitabım var, amma onları uşaqların dilinə çevirmişəm. Nənə ilə nəvənin söhbətinə çevirmişəm. Görürəm ki, bugün Nüvvət hanım, Nüvvət hanım da bugündən mənim olacaq bacım, kiçik bacım. Görürəm ki, bugün bura hamısı toplaşanlar Nüvvət hanımın dostlarıdır, Nüvvət hanım istəyən adamlardır. Nüvvət hanım, bugün hamı şəndir, xoş izlər gülür, sevinclə parlayan, bax, gözlər gülür. Daima şad olsun, sevinsin ürək. Ay Nirvar, kitabın olsun mübarək. Ay Nirvar, kitabın olsun mübarək. Bu bir. İkinci, xarı bülbülü həqiqətən mən də öz əlimdə tutmuşam. Ucumda tutmuşam. Həqiqətən möcüzədir. Xarı bülbül möcüzədir. Düzdür, Ümidvar bəy söylədi ki, Ümidvar bəyi də çoxdan tanıyıram. Ümidvar bəy söylədi ki, xarı bülbül indi Azərbaycanın da mübarək hər yerində bitir. Amma xarı bülbül mislidir. Xarı bülbül. Yarı gül, yarı bülbül.
İndi gün solu bir can verir. Qarı bülbül miskinidir. Gül miskinidir. Amma bülbül də çox özündə deyil. Yaxşıdır. O ancaq uşağın qaytarılmasını, öz yerlərində olmasını istəyir. Mənim bir bənd şeirim var. Ulu vətən nə qədər ki dağdadır, torpağında at oynadır yağılar. Şəhid ruhlar durnalara dönərək haray çəkər, intiqama çağırar. Biz ancaq o vaxtı özümüzə gələ biləcəyik. Şəhidlərin ruhları o vaxt sevinəcək ki, bütün, nəinki Şuşanı, bütün Qarabağlar. Sizə də, özümə də arzu edirəm ki, bu günü görək və Nüvvər xanım da artıq Qarı Bülbülün azadlığından danışın. Qarı Bülbülün vətəni Şuşada bitdiyini, deməli, hamımız Şuşaya gedik birlikdə və ikinci bir kitabının təqdimatı Qarı Bülbül haqqında orada olsun. Sağ olun xanım, arzımız Çin olsun, inşallah. Valla belə baxanda Nüvvər xanımına yaxşı mənada mən farklılıq edirəm. Nüvvər haqqında söz demək elə bir yarışdır. Hər kəs istəyir söz desin. Onların biri də Cahangir bəydir, onun Cahangir bəy. Bu sözünüzü deyin. Tamam, çok teşekkür ederim. Ben istiyorum burada bizim bu Qarabağ döyüşünde iştirak edilen kardeşimiz bir yaxşı paralel elədi. Adətən insan gülün dalı çəkilir. Gözəlliyi yaxşılar. İndi görün nə vəziyyət yaranır ki, gül insanın arzası çəkilir. Burada çok büyük bir simvolik məna var. Yer üzünün əşrəfi insandır. En vacibi, hamı üçün vacib olan insandır. Gül de insanın arkası için gelirse Azerbaycan'ın başka bölgelerine demeli biz insanlarımızın değeri daha öne çekilir. Yani bu insanların öz yerine gelmesi çok yakışır dedim. Ben. Bu hem de çağrıştı bu insanlardan bu hayat olun, bu insanlara değer vereyim. Ve benim çok dikkatimi çeken bir mesele de ondan ibaret oldu ki bu hanım o gülün adına poema yazdı. Ola bilsin bundan sonra onun çok büyük kitabları da çıkar. Ama bazen insan elə bir əsər yazır ki, o tək bir əsəri ilə yaddaşlarla yaşayır. Mən hesab edirəm ki, sənin bundan sonraki yaradıcılığın da çok saylı, çok tonlu olsun. Ama bu əsər sənin həmişə əsərlərin birinci sırasında da. Çox sözün həqiqi mənasında dəyərli məqama toxunmuşsan. Bir də bir məsələyə toxunum, dilləsən qaxdansan. Qax quru deməkdir, amma bu yazıya baxanda mən... Yox, bir dəqiqə sahib olasın, mən nə deyirəm? Yox, mən bilmirəm nə deməkdir. Hə, deməli, qaxdan mən tanıyıram Mübariz müəllimi. Rəcəb olayı. Yəni, bunlar söz adamıdır özlər. Ən müəyyən mənada baxmayaraq ki, suyla məşğul olur. Yoldaş Rəcəbov, amma onlarda quruluq vardır, yəni sözün adamı döyürlər. İndi deyirəm, bu qızımızın bu yazısı görəndə, əndə olur mu? Səhərə kimi getmir. Bəli, bəli. Səhərə kimi getmir. Görünür ki, doğrudan elə qalın, adı qalın. Hardan başlanır vətən, vicdanına nəzər salır, oradan başlanır vətən. Həkim məhəbbət olsun ürəyində vətənə, bir oğuş torpaq götür, buradan başlanır vətən. Bayrağının rəngindən, himninin ahəngindən, torpağa söz qoymuş ki, oradan başlanır vətən. Və çox uzun zəmə hamısını demək istəmirəm, sonra da deyir ki, indi bildin mi dostum, hardan başlanır vətən? Haradakı övladı var, oradan başlanır vətən. Oradan başlanır vətən. Mən arzu edirəm ki, sənin kimi övladlar Azərbaycanda daha çox olsun və biz Azərbaycanın daha da çiçəyini görək. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Allah'ım.
İnşallah, ürəyində təpər olan, qolunda güc olan təbii ki, birbaşa gedər. Bugün məclisimizdə gözəl bir xanım da iştirak edir. Uzun müddət Nüvər xanımdan rəfiq olub. Zeynəb xanıma söz vermək istəyirəm. Zeynəb xanım, yəqin ki, bir rəfiqlərin hissi, doğmalı hissi, çox söz deyəcəksiniz. Buyurun. Mən Nüvər xanımı, onun rəfiqələrini də salamlayıram. İda xanımı da, Səriyə xanımı da, bunlar da bizim firmamıza da gəliblər. Mən həm müəlliməyə, həm də firmada işləyirəm. Ancaq Məhərrəm müəllimi də Dünya Azərbaycanlar Şurasından tanıyıram. Sonra Məhəmməd müəllimi də tanıyıram. Bizim məktəbdə Xocalı, Rüksət müəllimi də gəlib Xocalıya həsr olunmuş, Xocalı faciəsinə həsr olunmuş. Tədbir, gözəl bir tədbir keçirmişdilər. Elə məktəbin direktoru da bütün onların çıxlarını və şagirdlərin çıxlarını da çox belə böyük qiymət verirsinlər. Çox sağ olsunlar. Nüvəl xanım çox gözəl bir insandır. Mən o çox yaxşı sözlər deyirlər. Ancaq o çox narahat insandır. Onda mən sizə deyim ki, hər şeyə görə narahat oldu. Ailəsinə görə də, yoldaşlarına görə də, bu yaxından onun da bu şiirini tərcümə edən Kivi müəllimə görə də o öz biraz xəstələnmişdi. Belə deyir, hər zəng gələndə Nüvər nə var, nə yox, bir Kivi-dən gəlirik. Çox narahatam, yata da bilmirəm, bu niyə xəstələndi. Bu poemanı mən oxudum, mən heç bilmirdim, babçı xarı gülbün nə. Bilə bilirdim gülbün, bilmirdim ki, o çiçəkdir. Nüvər xalan olan xarıdır. Hə, yurdu xalan olan xarıdır. Onu Nüvər bilinç dəfə mənə özü açıqladı. Gözü açıqladı və mən onda uca bildim ki, bu doğrudan da necə də gözəl bir poemadır. Bunun gözəlliyini mən hələ Kivinin tərcüməsində də gördüm. Necə dəqiq, necə gözəl tərcümə edir. Mən onların qarşısında baş əyirəm və onlara böyük-böyük nailiyyətlər arzu edirəm demini və bundan sonra sənin bütün əsərlərin bundan da gözəl olsun. Can sağlığı arzulayıram. Anama da çox böyük uzun ömür arzulayıram. Sağ olun Zeynəb xanım. İndi də sözü pedagoji üniversitetin müəllimi Adil müəllimə vermək istəyirəm. Buyurun Adil müəllim. Söz oldum. Fərqli xanım gözü ifadə işlədi ki, 10 yıldır tanıyıram. Mən də sevinci yaxşı mülkiyyətlə tanıyıram. 4 gündən ilərəyə. Mən tədbirə gələndə iki anlaşıqla gəlmişəm. Bir sosial şəbəkə deyilən məkan yaran bilindi. İnsanlar ruhlan, yaxınlığı, mədəliyyatlar, sənətlər, sözlər, yaxınlar sistemə uyğunlaşır, doğmalaşır, dördüncü dost olur. Mən Nüvər xanımı o şəbəkədən tanımışım. Şəbəkə də şəkili görmüşsünüz, müxtəlif konserlərində. Onlar birbirindən yaxşı bağlanmayanı gözəllik verir. Mən güman edirəm ki, o şəbəkədə də əqədəsi ilə, məsləki ilə, olanlar birbirinə bağlandı, doğrudan bir Azərbaycan şəbəkəsi yaranacaq. Azərbaycan məqədəsi yaranacaq və Qarabağda o möhkəm məqədə, möhkəm şəbəkə qoyulacaq. Yəni ayrı artıq onu ayırmaq üçün deyil.
Qarabağ sənin söhbəti həmişə deyəcək söhbəti. Ancaq bugün mən burada biraz başqa söhbət etmək istəyirəm. Çünki Qarabağ təbii ki, hamı istəyir, söhbətənə qayıdıq. Yəni, o istəməyən Azərbaycanın tək ola bilməz. Ancaq bu kitabın bəzi niyansları mənə cəlb elədi. Birinci, çox miniatür bir kitab. Müəllifin özünü oxşayır. Nəzmə nəzik, gözəl yaraşıq. İkincisi, təxminən müəllifin burada bir şəkli var. Elə mənə belə gəlir Şuşanın getdiyi vaxtlar. Görsün nə qədər gözəldir, nə qədər belə təbəssümlüdür, hər şey yerindədir. İndi bir bağlıca demirəm, ama öz istəyirəm. Yəni, bir bağlıca dəyişib, çünki dəyişməlidir. Şuşa gedən yerdə gözəllərdə öz gözəllik qalmalıdır. İkincisi, bu əhtərim anıb kirilsəniz, bütün ortasından kirilsəniz. O çox geniş, məsnəvi üstündə yazılır, məsnəvi üstündə. Amma yeri gəldi səhərdən bayaq, ya əldən xalq şehir parlarına geç eləyir. Birbiri müzəflərdə vətəndən istifadə edirdi. Məsnəvi üstündə, görürsə, o şehrin öz üslubu da belə, elə bir düzümü də bir gözəllikdir. Yəni, orada tamamlıq oldu. Ali Bölük məzumda yazılmış bir poemadır. Azərbaycanların çoxuna, müsəlmanların tüklərinin çoxuna bəlli olan bir əfsanənin üzərində bulmuş poemadır. Amma müəllif özünü o poemada bir lirik lizzətdən də saxlamır. Biraz lirik lizzətə gəlib, öz məni də ortaya qoyabilir, ağrılarını da ortaya qoyabilir. Çox gözəl bir əsər ortaya qoyabilirdir. Hapsi qardaşını Gili, yəni minnətdarım ki, tərcüməni alayıq. Yəqin mədəb Gili'nin yani bizim ədəbət uşaqlarından çox ələqələrimiz olan uşaqlar var deyil açılır. Gili bizim xalqı, bizim çox uşaqlarımızdan çox qiymət edir. Allah onu zanlı sağ olsun. Və bu məqamda da mən Nivər xanımını arzuyuram. Mən özüm dəflərlə qaxt olmuşam, bir üstü dər, qaxt başımda, şəfad edin cəlmişim. Qaxt cəmaqdır, oradan səni cəmaqdır, saxt cəmaqdır. Qonaq qəlil cəmaqdır, o saxlı, o təbəssüm olur, həmişə olur. Baxırsan, gəldən qaxt olan da özüm gədiyəz evində istəyir. O baxırsan, sağın təbəssüm, bu dəyək qonaq, oraya baxır ki, elə bir şey, öz evində qonaq başlayır. Mən o xanım bir onda istəyirdim ki, Azərbaycançıdır, türkçidir. Sabri Bəkçinin böyük vətənfələr işin yanında o fəaliyyətdədir. Yəni, başqa sahələrdə də fəaliyyət göstərir. Mən sizə bu razıdırım. Bu gözəllik sizin olsun. Mən sizin ananızı təbrik edirəm. Bayaqdan anam belə böyük bir mehribanlıqla, böyük bir hissinə baxır ki, bu qonaqlara ki, sağ olsun qızım ki, mən bu mənəsinin başında əyləşdir bu qonaqlar, mənim balım haqqında xoş sözlər deyirlər. Ana üçün onunla böyük şey ola bilməz. Onu təbrik edirik. Evlərimə bir bayaqdır, bir bənd şeyir düşdü. Nə qədər mən bu adamın zövq balasıyam. Kör olum, gözəllər mühtəlasıyam. Gözümü töhməyə yoxdur ehtiyac. Gözəllərə baxmış qoy qalasıyam. Gözəl qalasını söz qalasıyam. Allah çox sağ olun, Nazım.